Xəbər verdiyimiz kimi, Azərbaycan Respublikası Dövlət Neft Şirkətinin Prezidenti Rövnəq Abdullayevin oğlu Rəşad Abdullayevin bugün toyu olacaq. Toy mərasimi paytaxtdakı Buta Plaza Şaldıq evində baş tutacaq. Son xəbər azın əldə etdiyi məlumata görə, Azərbaycan Respublikası Dövlət Neft Şirkətinin Prezidenti Rövnəq Abdullayev millət vəkili Qənirə Paşayevanı ilə qohum olub. O, oğluna Qənirə Paşayevanın əmisi Qəzənfər Paşayevin nəvəsini alıb. Qeyd edək ki, bu haqda məlumatı jurnalist Məhəmmədəli Qəbirli şəxsli Facebook səhifəsində paylaşıb.